Neftçi Premier Liqanın 9-cu turunda üz-üzə gələcəyi Trantovuzla oyunun hazırlığını davam etdirir. Qarabağla maçdan sonra bir günlük istirahətə buraxılan Ağqaralar oktyabrın 3-ündə Türk Hava Yolları Futbol Mərkəzində hazırlığa başlayıb. Məşqə isim mərəkətləri ilə start verən komandamız daha sonra toplu və taktiki çalışmaları yerinə getiriblər. Qeyd edək ki, oktyabrın 8-i Baksil Arenada keçiriləcək Neftçi Trantovuz oyunu saat 19:30-da başlayacaq. Premier Liqanın 9-cu turu çərçivəsində oktyabrın 8-i saat 19:30-da Baksel Arenada keçiriləcək Neftçi Trantovuz maçının biletləri satışa çıxarılıb. Qiyməti 1, 5 və 10 əzən təşkil edən biletləri iTicket-azın satış məntəqələrindən, həmçinin iTicket-az saytından onlayn şəkildə əldə etmək olar. Baksel Arenanın kassalarında isə biletlər oyun günü saat 14:00-dan etibarən satışda olacaq. Neftçi Gənclər Liqasında ardıcıl 6-cı qələbəsini qazanıb. Komandamız 6-cı turda sabahı 4-2 hesabı ilə məğlub edib. Türk Hava Yolları Futbol Mərkəzində baş tutan maçda komandamızın üzvləri Oruc Məmmədov və Bahadur Quliyev hər iki gol vurublar. Qeyd edək ki, 6 oyundan 18 xal toplayan Neftçi yarış cədvəlinin 1-ci pilləsində qərarlaşıb. Neftçinin 17 yaşlardan ibarət futbolçuları 10-cu turda qarşılaşacağı Səbailə oyunun hazırlıqlarını davam etdirir. Ağqaralar Türk Hava Yolları Futbol Mərkəzində hazırlaşır. Rəşad Hüseynovun rəhbərliyi etdiyi komanda məşqləri tam heyətlə keçir. Komandada zədəli və cəzalı futbolçu yoxdur. Təmsilçimiz Səbailə oyunun hazırlığına sabah yekun vuracaq. Qeyd edək ki, Səbail Neftçi qarşılaşması oktyabrın 9-unda keçiriləcək. Oyunun start vaxtı saat 19:00-da səslənəcək.